İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Biznes Mühiti və Beynəlxalq Reytinglər üzrə komissiya, eləcə də Azərbaycanda fəaliyyət göstərən ictimai təşkilatların rəhbərləri ilə bu yaxınlarda görüşlər keçirilib. Bugün Azərbaycanda dövlət-biznes dialoqu hansı istiqamətlərdə aparılır? Bu dialoq iqtisadi islahatların reallaşdırılmasına hansı töhfələr verir? Bax, bu və digər suallara studiyamızın qonağı aydınlıq gətirəcək. Qonağımız isə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Nərmin Kazımlıdır. Nərmin xanım, xoş gəlmisiniz. Salam, təşəkkür edirəm. Nərmin xanım, ilk olaraq gəlin elə bu dialoqun keçirilməsindən danışaq. Bugün bu komissiya çərçivəsində keçirilən dialoqun hansı istiqamətləri var? Hansı istiqamətlərdə biznes-dövlət dialoqu aparılır? Bəli, sizin də qeyd etdiyiniz kimi 6 sentyabr tarixində Azərbaycan Respublikası İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində Biznes Mühiti və Beynəlxalq Reytinglər üzrə komissiya ilə sahibkarlıq subyektlərini təmsil edən ictimai birliklər və biznes assosiasiyaları ilə görüş keçirilmişdir. Və bu görüşün əsas məqsədi demək dövlət özəl dialoqu əsasında formalaşdırılan komissiyanın işçi qruplarının tərkibinə ictimai birliklərin və biznes assosiasiyalarının da daha geniş tərkibdə cəlb edilməsi olmuşdur. Belə ki, iclas zamanı demək komissiyanın işçi qruplarının fəaliyyəti çərçivəsində ictimai birliklər və biznes assosiasiyaları ilə görüşlərin keçirilməsi, onlara təqdimatların edilməsi, son islahatlar barədə mütəmadi olaraq məlumatların verilməsi, eyni zamanda müvafiq sahələr üzrə mövcud təkmilləşdirmə imkanları ilə bağlı müzakirələrin aparılması və aidiyyatı qaydada təkliflərin hazırlanması əsas müzakirə istiqamətləri olaraq vurğulana bilər. Bundan əlavə qeyd etmək istərdim ki, tədbir zamanı iştirakçılara komissiyanın fəaliyyəti ilə bağlı təqdimat edilmiş və ətraflı məlumat da verilmişdir. Nərmin xanım, mən istəyirdim ümumiyyətlə dövlət özəl dialoqunda Azranking As portalının funksionallığına da toxunaq. Bugün biz deyə bilərik mi ki, məhz dialoqun rəqəmsal platformaya keçməsi, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən islahatların inklüziv, nəticə əsaslı və kompleks sistemli olmasını təmin edib? Bəli, ilk öncə məlumat üçün bildirmək istərdim ki, demək ki, cənab prezidentin 431 nömrəli sərəncamına əsasən biznes mühiti və beynəlxalq reytinqləri üzrə komissiyanın fəaliyyəti ilə bağlı internet portalının yaradılması tapşırığı verilmişdir və həmin tapşırığa əsasən 2019-cu il aprel ayından etibarən komissiyanın internet portalı azranking.az portalı fəaliyyətə başlamışdır və artıq portal vasitəsilə komissiya bütün idarə etməni elektron qaydada həyata keçirir. Bəli, artıq elektron müstəviyyə keçid bundan baş verir. Bəli, bəli. Artıq komissiyanın bütün işçi qruplarının, iclaslarının və görüşlərinin təşkil edilməsi, daxili sənəd və məlumat mübadiləsi, bütünlüklə komissiyanın fəaliyyətinin əlaqələndirilməsi, rəqəmsal şəkildə həyata keçirilməsi artıq portal vasitəsilə təmin olunur və bundan başqa komissiyanın iclaslarında baxılan məsələlər, eyni zamanda qəbul edilən qərarlar, bundan qəbul edilən qərarların həm ictimaiyyət, həm də kütləvi informasiya vasitələri üçün daha demək əlçatan və şəffaf şəkildə əlçatan olması artıq portal vasitəsilə təmin olunur. Və demək portal funksionallığı haqqında məlumat vermək istərdim. Belə ki, demək Azranking portalı bir çox fərqli bölmələrdən ibarətdir. Bu bölmələrdə komissiyanın katibliyi, işçi qruplarının tərkibi haqqında ətraflı məlumatlar, eyni zamanda işçi qruplarının görüşləri, keçirilən tədbirlər, beynəlxalq görüşlər bu kimi məlumatlar da öz əksini tapır. Elə bil ki, işçi qruplara da vahid məkandan bütün məlumatlar ötürülür də bu portal vasitəsilə, elə mi? Bəli, bəli. Bütün artıq görüşlər haqqında məlumatlar portalda fəaliyyət bölməsində öz əksini tapır və eyni zamanda portalda beynəlxalq indekslər, onların indikatorları və alt indikatorları üzrə məlumatlar, metodologiya, hesablanma qaydası və s. bu kimi aidiyyəti məlumatlar həm ingilis, həm də Azərbaycan dillərində öz əksini tapır və portalın digər özəl funksiyalarından biri də müqayisəli təhlil sisteminin olması. Bu deməkdir ki, müqayisə təhlil sistemi vasitəsilə artıq beynəlxalq indekslər və onların göstəriciləri üzrə Azərbaycan və digər ölkələrin müqayisəli cədvəllər, qrafiklər şəklində təhlilini portalda yerləşdirilir, bəli, reallaşdırılır. Nərmin xanım, və elektron xidmətlər? Mən istəyirdim elektron xidmətlər məsələsinə toxunaq. Bugün elektron məhkəmə islahatları, sahibkarlıq subyektlərinin elektron qeydiyyat sistemi, elektrik təchizatı sisteminə qoşulması, bütün bunlar artıq elektronlaşdırılıb, bu xidmətlər. Ümumiyyətlə, elektron xidmətlərə keçid, bu xidmətlərdən istifadə edənlərə hansı üstünlükləri verir?
Bəli, sizin də qeyd etdiyiniz kimi son dövrlər ərzində həyata keçirilən biznes islahatları nəticəsində artıq bir çox sahələrdə one stop shop-dan non stop shop-a, eyni zamanda reaktiv rejimdən proaktiv rejimə keçid təmin olunmuşdur. Bu o deməkdir ki, artıq vətəndaşlar üçün bir çox sahələrdə tələb olunan prosedurların sayı azaldılmış, eyni zamanda sərf olunan vaxt və xərc də azaldılmışdır. Belə ki, məlumat üçün onu da bildirmək istərdim ki, demək, biznes mühitinin əlverişliyinin artırılması və ölkəmizin mövqeyinin beynəlxalq reytinglərdə daha da yaxşılaşdırılması məqsədi ilə 2019-cu ilin iyul ayının əvvəlində komissiyanın işçi qruplarının 2019-cu ilin ikinci yarım illiyi üzrə icra və kommunikasiya planları təsdiq olunmuşdur və həmin icra və kommunikasiya planlarında sizin qeyd etdiyiniz sahələr, yəni biznesə başlama, tikinti üçün icazələrin alınması, elektrik təchizatı şəbəkələrinə qoşulma, məhkəmə, əmlakın qeydiyyatı və xarici ticarət sahələrində aparılan islahatlarla bağlı mütəmadi məlumatlandırmanın həyata keçirilməsi, bu sahədə fəaliyyətin genişləndirilməsi, eyni zamanda mövcud elektron sistemlərin daha da təkmilləşdirilməsi ilə bağlı bir çox tədbirlərin görülməsi nəzərdə tutulmuşdur. Belə ki, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində də mütəmadi olaraq işçi qrupları ilə icra və kommunikasiya planlarında nəzərdə tutulan tədbirlərin vaxtında icrasının təmin edilməsi məqsədi ilə müzakirələr aparılır, görüşlər keçirilir və İctimai Birliklər Biznes Asosiasiyaları ilə keçirilən görüş zamanı da onlara kommunikasiya planları haqqında məlumat təqdim edildi və kommunikasiya planlarında qeyd olunan tədbirlərin icrası məqsədi ilə birgə görüləcək tədbirlər nəzərdən keçirildi. Nəmir xanım, bugün Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən iqtisadi, sosial islahatların fövqündə Azərbaycan vətəndaşı dayanır, Azərbaycan vətəndaşının rifah halının daha da yaxşılaşdırılması dayanır. Mən növbəti sualı vermək istərdim dövlət özəl dialoqunda vətəndaş iştirakçılığı ilə bağlı. Ümumiyyətlə, dövlət özəl dialoqunda vətəndaş iştirakçılığını şərtləndirən hansı amillərdir? Komissiya az öncə qeyd etdiyim kimi, sizinə qeyd etdiyiniz kimi dövlət özəl dialoqu əsasında formalaşdırılmışdır. Bu o deməkdir ki, komissiyanın bildiyiniz kimi 19 fərqli işçi qrupu vardır və hər bir qrupun tərkibində həm dövlət sektorunun, həm də özəl sektorun nümayəndələri üzvlər olaraq çıxış edirlər və artıq İctimai Birliklərin və Biznes Asosiasiyalarının da işçi qruplarının fəaliyyətinə daha geniş tərkibdə cəlb edilməsi istiqamətində atılan addımlardan biri də odur ki, artıq İctimai Birliklər və Biznes Asosiasiyalarının nümayəndələri də işçi qruplarında üzv olaraq çıxış edəcəklər. Bundan əlavə komissiyanın internet portalı azranking.az portalının elektron kərgüzarlıq sistemi də mövcuddur. Bu sistem vasitəsilə işçi qruplar bütün fəaliyyətlərini, daxili sənəd və məlumat mübadiləsini, görüşlərinin təşkil olunmasını və s. elektron qaydada həyata keçirirlər və işçi qrupunun hər bir üzvünün də həmin sistemdə hesab bu mövcuddur. Yəni, o hesab vasitəsilə elektron kərgüzarlıq sistemindən istifadə olunur. Təşəkkür edirəm, Nərmin xanım. Çox sağ olun ki, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın bugünkü qonağı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Nərmin Kazımlı idi. Biz onunla dövlət biznes dialoqu və bu dialoqun iqtisadi islahatlara verdiyi töhfəyə dair müzakirə apardıq. Bizə ayrılan vaxt bu qədər. Mən sizinlə sabahdək sağollaşıram. Sağ olun, növbəti iqtisadiyyat xəbərlərində görüşənədək. Salamat qalın.